Salam əziz şagirdlər və abituriyentlər, 10-cu suala baxırıq. Bu sualda bizdən üsublarla bağlı bir ardıcıllığı müəyyənləşdirməyi soruşur. Deməli, 4 cümlə verib və aşağıda gördüyünüz kimi 4 dənə üslubun növlərindən 4 üslub verib, 4 üslub forması verib və buradakı nümunələrə görə bizdən ardıcıl olaraq sıralamağımızı tələb edir. Baxaq birinci nümunəyə. Kür dəli bir nərilti ilə axır. Sanki ağzını açıb qurban istəyirdi. Gördüyünüz kimi dostlar, bu cümlə poetik bir cümlədir. Bu cümlə bədii üsluba aiddir. Yəni, birinci cümləmiz bədii üslubdur. Birinci cümlənin qarşısından biz 4 yazaq, 4-cüdür. Abidələrə vurulan zərərin ödənilməsi Azərbaycan Respublikası mülki qanunvericiliyinə uyğun olaraq həyata keçirilir. Bu, dostlar, rəsmi işgüzar üslubdur. Gördüyünüz kimi qanunvericiliyə bağlı bir, deyək ki, nümunədir, bir qanundan bir nümunədir. Buna biz yazırıq, deməli, rəsmi işgüzar üslub, 2 yazırıq buna. Dilin səslərini şərt işarələrlə əks etdirən yazıya panoqrafik yazı deyilir. Bu artıq bəllidir ki, elmi üslubdur. Buna biz 1 yazırıq. Termin işlənilir burada, panoqrafik sözü. Neft sənayesinin inkişafı ilə qədər 20-ci əsrin əvvəllərində Bakı əhalisi 200 min nəfərə çatmışdır. Bu isə məlumat xarakterli bir nümunədir. Bunu götürürük biz publistik üslub. 3. Bizim cavabımız olacaq 4, 2, 1, 3. Cavabların içərisində gördüyünüz kimi şagirdlər 4, 2, 1, 3. Aha, D variantında gördüyünüz kimi 4, 2, 1, 3. Bu sırayla sıralanıb və cavab olacaq D variantı.